dünyasını değişenleri qəlb rəhmət eləsin və onu da sizə deyim ki, yerdə alanları salamat eləsin. Mən burada ad heç kimin adını çəkmək istəmirəm. Amma bir dənə onu qeyd eləmək istəyirəm. Mən bunu borcumdur, özüm deməliyəm. Mən Heydər Əliyev fondunun adını çəkdim burada. Dəfələrlə çəkdim, neçə dəfə. Amma bu günlər mənim üçün laf xoş oldu ki, demək olar ki, bizim Xəzər rayonunun millət vəkili Sultan müəllimi gördüm. Laf çox sevindim. Allah səni vücudunu bibələr doğrudan da bizim İslam məscidimizin, cümə məscidimizin, bizim mədəniyyət evinin, demək olar ki, mən bunları saymayla tutaranda bu rayonda doğrudan da onun çox böyük zəhməti vardı. Çox böyük diqqəti vardı. Allah onun da vücudunu bibələr etsin, Allah onu salamat etsin. Bin Nəbiyyə alihi və bil Fatihə məsin.